Salam, hər vaxtınız xeyir, gözəl seyir izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimi sizin qarşınızdayam. Deməli, bu günləri artıq ayın içinə keçib. Deməli, ikisi mənə Azərbaycandan görüntü ilə adını açılamasını istəməyən iki əsgər qardaşımız zəng elədi ki, Maksud Mahmudov, bəli, bu yaxınlarda bizi könüllər edir, cəbhə bölgəsinə təxris ediblər evimizə gəlməyə. Amma belə bir negatif, şərəfsiz hallarla rastlaşdıq. Halbuki deyir, biz canımızı qoyduq bu, sağ olsunlar. İkinci Qarabağ savaşlarında erməni faşizmdən torpaqlarımızı almaq üçün deyir, komandirlərimiz bəzi əskər yoldaşlarımızdan, hansı ki evlərinə tez gəlmək üçün 300-500 manatdan pul alırdılar. Mən dedim, sən nə danışırsan? Andaman elədi. Anası da çıxdı, andaman elədi. Dedi, oğlum, bəli. Biri var idi, deyir ki, mart ayını saxlamalıydılar. Bu tez gəlmək üçün, deyir, evdə təkdi, tək oğuldu. 300 manat da verən oldu, 500 manat da verən oldu. Zakir Həsənov. Bu qədər də şərəfsiz diyorlar. Ay kişi, gedib canını, gedib qanını orada tökən balalarımız təxris olandan sonra evə gəlmək üçün komandirlər pul yığır. Siz buranı da pul mənbəyi görürsünüz. Bu nə olan şeydir? Əlbəttə edirlər o komandirlər. Çünki qərargah rəisimiz Nəcməddin Sadıqov nə qədər bizim əskərlərimizi qırdırdı. Yerlərinin navatqasını verdirdi. Şərəfsiz ermənilərə, Rusun əlimdən bombit eləyib. Nə qədər bizim balalarımızı şəhid elədilər orada. Əlbəttə, bugünkü günə kimi o tutulmayandan sonra komandirlər də əskərlərin adını tez yazıb təxris olunmaq üçün pul yığarlar da. Bu ancaq, harada görükər, bu ancaq, nə bilim, bu, mən söz tapa bilmirəm. Mən həmin əskər qardaşdan xahiş elədim ki, nə olar, görüntülü ver də bunu verim də. Mənə qayıtdı ki, Maksud, valla qorxuram. Bizdə adət daxil, düzünü deyən adamları iki dəqiqə götürürlər. Bandadır və yaxud bəzi hüquq mühafizə orqanları. Niyə bunu demisən? Yaxşı, Zakir Həsənov. Bu nə qədər belə olacaq? Yox, sənin xəbərin yoxdursa, bax, Azərbaycanın prezidenti İlham Əliyev deyir ki, mənim belə şeylərdən ərizələr, şikayətlər mənə çatmır. Yəqin ki, bu efiri, mən əminəm, Dövlət Təhlükəsizlik Xidməti Əli Nağıyevin orada mətbuat katibliyindən, mən əminəm ki, baş prokurorluqdan, mətbuat katibliyindən, mən əminəm ki, Daxili İşlər Nazirliyinin mətbuat katibindən, mən əminəm ki, Müdafiə Nazirliyinin mətbuat katibindən izləyənlər var da, bunu çatdırın da bu deyimizi, yalandan demir yaxı. Vallahi yalandan demir. Belə də olmaz da. Bu əskər gedir orada vuruşub. 7 torpağımızı Türkün sayəsində almışıq. Evinə gəlmək üçün, təxris olunmaq üçün pul mu almaq olar? Bu harada görülüb? Hansı dövlətdə, hansı məmləkətdə belə şey olar, hə? Bilirsiniz niyə? O qədər şikayətlər var ki, Azərbaycan xalqı indi ayılıb. Sözünü deyir. Bu sözünü mən blogerdə görürəm. Nə də siyasətçiyəm. Necə bir vaxt ikən sözünü deyən adam, bu boyda, mən deyərdim ki, bəlkə Azərbaycan tarixində məni kimi özümdən danışıram əzləzlər. Sözünü yerində deyən olmamışdı. Vurdular. İndi gör, bu yazıq əskər balalar oradan gəlirlər evlərinə pul verib gəlirlər. Bəlkə də evlərində dədələri, nənələri danadan, inəkdən satıblar ki, qoy sax salamat gəlsinlər də, qutarıb indi müharibə, hələ ki, sakitçilikdir. Ondan da pul alırlar. Yaxşı, deyərlər ki, bu şərdir, yalandır. Əgər bunu mən şəhər yalandan, bunu yalandan, reyting xətrinə, yalandan bunu nəsə xal yığmağa görə deyirəmsə, mən Azərbaycan torpağıma həsrət qalım. Belə də olmaz da, Zakir Həsənov. Ərin Ağıya, mən deyərdim ki, bugünkü gün DTX güclü işləyir. Nujeli sizin adamlarınız yoxdur bu hərbinin içində bir öyrənsinlər. Vilayət Eyvazı,
Biri başını qaldıran kimi o dəqiqə aparıb içəri salırsınız və yoxluyun da. Bu da çətindir. Bəlkə Qarabağ tək elə Azərbaycanın kasıb təbəqəsi, orta təbəqəsinə aiddir. Bəlkə bu varlara aiddir, varların torpağı deyil. Axı bu kreslo vallah müvəqqətidir. Nələri görmüşük, kimləri yola vermişik, nə qədər prezidentlər gəldi getdi, nə qədər nazirlər görmüşük. Ayıbdır, vallah ayıbdır. Zakir Həsənov, sən heç vaxt Azərbaycan ordusuna can yandırmamsan. Heç vaxt. Can yandırsaydın, sənin qərargah rəisin Nəcməddin Sadıqov bu qədər bizim cavan oğlanlarımızı, afisərlərimizi, generallarımızı yeni navodka verib vurdurdu ya. Mən vallahi o general polkovnik rütbəsini müdafiə naziri olmaq rütbəsini daşımazdım. Mən gedib ona yerində elə güllələyərdim. Onda doğrudan da sən Zakir Həsənov nazir yox, sən tarixə düşərdin. Doğrudan da tarixə düşən bir adam olardın. Bilirsən niyə eləmədin? Nəcməddin Sadıqov hamı bilir Şuşanın bazarında hərbi çast var. Oranı özəlləşdirib, öz qohum məğribəsində 6 dənə böyük villa tikəndə sən göz yumanda. Deməli, sənin cibə pul gəlib də Zakirə sənə. Nəcməddin Sadıqov səhv eləmirəmsə, bir də bir evi var. Mən o vaxtlar Tbilisi-də orada bir kilsə var. Onun böyündə yekə bir 6-7 mərtəbəli evi, batandartlı evi. Al, verginlə də bu qədər qazilər, bu qədər vuruşanlar var ki, evləri yoxdur. Nə olar? Sizlər öyrənmişsiniz. Villada görmüşəm bir 5-6 otaq olar. Sizlər amma bir 20-18 otaqlı böyük-böyük bölüşdür. Bir bloklu ev elə gələn. Deyirəm, qardaş, hər kvadratda öz evlərin aşağısı bir olur 70-80 kvadrat. Ara kəsməyin elətdir. Ver bu qazilərə, ver bu kasıb orada döyüşən balalara, ver bu şəhid ailələrinə. Niyə eləmirsən Zakir Həsənov? Bilirsən, niyə eləmirsən? Çünki sizin əlb şəriksiz. Qorxursan sənin adını çəkər. Sən qorxmasaydın. Bugünkü mən kiməm? Mən hüquq mühafizə orqanı deyiləm. Eləcə də bloger qardaşlar var orada. Hüquq mühafizə orqanları deyilərə. Xalq niyə üst tutub onlara, eləcə birinə də mənə? Çünki onların dərdlərinə, onların şikayətlərinə baxan yoxdur Azərbaycanda. Sözlərini bizə deyirlər, biz də buradan açıq aydın, kimi söyüşlə, söyüşlə əzəb edir, çünki onun da başına gəlib. Kimi məni, kimi, bəlkə belə bir yüzlərlə adam var, istəyir Avropada, istəyir Rusiyada, istəyir köhnə 15 postsovet dövründə belə çıxıb YouTube vasitəsilə sözünü çatdırır. Nəinki həmin qardaşların eləcə də biri mənim, dalımca nəzarətçi adam axtarısı tutsunlar, gətirsinlər Azərbaycana, zülüm versinlər. Allah üçün bizim dediklərimizi faktiki analiz edin, gedin yerinə çıxın. Həmin hansı ki o komandirlər var, pul alıb evə saldatı buraxır. Bax, heləsini yerindəcə güllələsəz, birini, ikisini. Başqa bir adam hələ hərbiçi, hələ komandir, bir də poxu yeməz. Bax, Zakir Həsənov budur. Niyə eləmirsən? Çünki sən də onlarla bir əlbirsən. Elə sənin özün də güllənələsən. Bax, ona görə Zakir Həsənov. Sağ olun, Əziz Hüseyin TV izləyiciləri. Gecə öz xeyirə qalsın.